təbiətə çıxaq, quşları müşahidə edək deyəndə insandan iç sual bu olur, flamingo görəcək. Niyə? Çünki yanaşma budur, estetika. Quşlara və təbiətə, ümumiyyətlə insanlar estetik olaraq baxmaq istəyir. Belə olur ki, artıq biz bir yerdə ayrılıb görürük ki, ovçular sosial media qruplarında, səhifələrində hətta şikayətlənirlər ki, son vaxtlar bu növdən heç yoxdur. Əti üçün darıxmış. Olmayacaq. Sayı gözləməyəndən sonra, sən onu necə gəldi vəhşicəsini ovladıqdan sonra sözsüz ki, olmayacaq.